Razı insanlar işə yaradıcı yanaşmağı üstünlü verirlər. Eyni zamanda yaradıcı insanlar kreativ düşüncələri ilə də fərqlənirlər. Bu cür şəxslər xüsusi və gözəl zövqə malik olurlar. Belə insanlardan biri övladı ilə birlikdə qeyri-adi rəsm əsəri çəkib. O uşağa flamaster və boş vərəq verərək kənardan bu görüntüləri lentə alıb. Az yaşlının vərəq üzərində etdiyi cızma qaranı anası davam etdirib. Nəticədə meydana maraqlı əhlisi çıxıb.